الركن الثاني من أركان الإسلام إقام الصلاة لماذا قال النبي صلى الله عليه وسلم إقام الصلاة ولم يقل الصلاة نعم لأن الصلاة لابد أن تأتي بها قائمة على الوجه الذي أمر الله بشروطها وأركانها واجباتها ومكملاتها السنن ولا تأتي مبطل مبطلات الصلاة ولا كانت الصلاة ليست بقائمة Nə, sünnə namazı haqqı icra etmək odur ki, namazı haqqı ilə Allah zəvəcənə rızası olaraq rızası üzərində yetmək və bunu bütün şərtləri ilə, rükləri ilə, vacibləri ilə və müstəhəbləri ilə yerinə yetirmək və namazı batil edən aməllərdən də uzaq olaraq etməyimiz lazımdır. Nə, as-salatun qism ilə qismən, fəridə və nafilə. Və namazlar iki yerə bölünür. Fərz namazlar və bir də nafilə namazlar. Əl-fəridə və əs-salavatəlməfrudəl-xams fi kulli yom və leyla. Fərz namazlar da dedikdə gün ərzində həriz olan 5 vaxt namaz nəzrulur. Wal cum'a fi kull usbu'. Hər həftə hər həftədə qıldığımız Cuma namazıdır. Al-Cuma va as-salat al-məfruza al-xams la bud an tusalla cemaatə fi al-məcəidl ala kull racul balig aql. 5 vaxt namaz və həmçinin Cuma namazı mütləq məscidlərdə qılınmalıdır və məscidlərdə qılmaq hər bir ağlı başında olan, həddi bulğa çatan ə e, müsəlman kişiyə vacibdir. Nəấm, əlləzi yətəxəlləfə anəcəmaə və hovə qadir <inaudible> ələ hudurəcəmaə zəkr aaqil balig hədə münafiq nəsəl Əlifə əs-sələmə zahirə nifaq və Allahu ə'ləm. Kim gücü yetdirə halda hər hansı bir kişi gücü yetdirə halda e, və ağılı başında olan həddi bulacaqdan hər hansı bir kişi cəmaət namazında qılmamaz da bunda artıq nifaqın əlamətləri var. Allahu sə və təlaya səunurux. Nəấm.